Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ukrayna Sevastopolu vurdu. 3 ölü, 100 yaralı Sevastopol raket atəşinə tutulub. Günün xəbərləri Publika Aza istinadla xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə Ukrayna ordusu Sevastopola ATACMS raketləri ilə zərbələr endirib. Zərbələr nəticəsində biri uşaq olmaqla 3 nəfər ölüb, 100 nəfər isə yaralanıb.